Ölkəmizin ixrac etdiyi kənd təsərrüfatı məhsulları arasında pomidor ilk yerlərdən birini tutur. Xüsusən də istixanalarda yetişdirilən pomidorun çox hissəsi xarici ölkələrə göndərilir. Bundan fermerlər də qazanır, dövlət də. Amma təəssüf doğuran odur ki, istixanalarda yetişdirilib ixrac olunan pomidorların arasında yerli sortlar demək olar ki, yoxdur. Buna səbəb nədir? Əməktaşımız Qaysər İman məsələni Abşuronda araşdırıb Elnoril yasavsu, Nuru, Şəkərxəzər və s. sadaladığım bu adlar əslində respublikamızın yerli pomidor sortlarıdır. Ancaq hazırki istixanalarımıza bu sortlara rast gəlinmir. Əsasən satışı və məhsuldarlığı yüksək olan xarici çeşidlərə üstünlük verilir. Hal-hazırda olduğumuz istixanada da Marvelous Holland çeşidində pomidorlar yetişdirilir. Abşeron da baş çəkdiyimiz istixanaların hamısında Hollandiya, Fransa, Yaponiya-dan gətirilən sortların bəcərlidiyinin şahid olduq. Müasir smart tipli istixanalarda bir pomidor şitili az qala ilboyu məhsul verir. Bir şitildən 40 kq-a qədər məhsul götürülür. Mövsüm boyu 5-6 salxın dərmə aparılır. Məhsuldarlıqdan əlavə pomidorun sağlam olmasına və xarici görünüşünə də xüsusi önəm verilir. Sağlamlığını görmək istəyirsinizsə, rəngidir. Bu daha da qızaracaq həlem sətti ki, siz də bunu görə bilərsiniz. Bərkli idi, çox bərk pomidordur. Onlar təbii ki. 1 ay rəf ömrü var, istənilən ölkəyə ixrac edə bilərsiz. Biz hal-hazırda Rusiyaya ixrac edirik və uzun illərdir o rene müşahidə edirik. E, təbii qoxusu, e, belə deyək, sonra ləçəklərin sağlamlığı, dik durması, bu onun göstəricisidir ki, bu pomidor sağlam pomidordur və parlaqlığı, təbii ki, çeşidin özüdür önəmlidir burada. Göründüyü kimi xarici pomidor sortları məhsuldarlığı, sağlam və parlaq görünüşü ilə bazarın tələbinə uyğundur. Ancaq əlbəttə ki, yerli sortların dadı başqadır. Bunu xarici ölkələrdə də qiymətləndirirlər. Ona görə də yerli pomidoru Azərbaycan brendi kimi xarici bazarlara çıxarmaq üçün dadla məhsuldarlığı, cəlbedici görünüşü və yola dözümlülüyü birləşdirmək lazımdır. Tələbəşçilik Elmi Tədqiqat İnstitutunda da bu istiqamətdə araşdırma aparılır. Gördüyünüz bütün bu sortların hamısı sort nömrələri hamısı, yəni tam olaraq bizim yerli mütəxəssislər tərəfindən üzərində işlər aparılır və e, 2021-ci ildə istixana üçün nəzərdə tutulan e, 10 e, pomidor sortu dövlət qeydiyyatına alınması üçün e, aqro xidmətlərə getdiyinə təqdim olunub. Burada, e, demə, həm bif formalı pomidor sortları var, həm çeri formalı, rənginə görə fərqli olan sortlar var ki, o da yəni hər bir fermerin, yəni istehsalçının istəyinə uyğun olaraq, yəni istixanasının təyinatına uyğun olaraq, yəni hər bir fermeri, yəni təmir eləmək nəzarət xudu. İnstitutda onlarla pomidor sortu yaradılıb. Bu sortlar dadına görə xaricdən gələn sortları qat-qat üstələyir. Məhsuldarlığına görə də üstün sortlar var. hamısı yerli sortdur. Məsələn, e, sortlarımızdan mə birini e, sizə təqdim edim. Bif formalı. Görsə hələ yetişməyib. Görürsüz. Böyük həcmdə. Bu, yəni e, 500 qramdan yuxarı olacaq yetişdikdən sonra. Özü forması da qabırğalı, bif formalı bir sortdur. Görürsüz bu da. Özü qabırğalı sortlardan biridir. Elə mə bunların adları var hal-hazırda. E, hal hal-hazırda bunların e, adları, yəni kataloq nömrəsi ilə göstərilir. Amma tə, rayonlaşmaya təqdir olunan sortlar isə e, müxtəlif adlar verilir və müxtəlif adlarla təqdim olunur. Xayal, Nübardamla, Yeganə, Xəmse, Sarıbaş, Qaragilə, Göyçə, Zəngəzur. Bular ötən il təsdiqlənən yerli sort istixana pomidorunun adlarıdır. Hər il belə sortlar kəşf edilir. Organik, dadlı, keyfiyyətli və məhsuldar. İndi qalır bu sortların istixanalarda yerini tutması və xarici ölkələrə də Azərbaycan brendi kimi çıxarılması. Bu yalnız istehsal, ixrac qazanc deyil, milli təsüb keçlik məsələsidir reisə İman, Rövşən Ağalarov, Günel Habilqızı, Cavid İsmail, AS TV xəbər. Kənd təsərrüfatının